Çox tez-tez sual verirlər ki, mən aspirin içməliyəmmi? Və xüsusilə də aspirini hər gün içimmi, yoxsa ki, həftədə 1-2 gün içsəm yetərlidir? Əlbəttə ki, aspirin çox önəmli bir dərmandır. Xüsusilə də ürək damar, beyin damar xəstələrinin müalicəsində aspirin ən vacib və ən tez istifadə olunan dərman preparatıdır. Aspirinin bir çox faydaları olsa da, onun eyni zamanda ciddi fəsadlara da səbəb ola bilər. Ümumiyyətlə, aspirini biz hansı hallarda istifadə edirik? Əlbəttə ki, ürək damar xəstəliyi olan, yəni infarkt keçirmiş, ürək problemi olan, ürək damarlarının kirəclənməsindən əziyyət çəkən xəstələrdə, o cümlədən beyin infarktı, yəni insult keçirmiş xəstələrdə çox tez-tez istifadə edirik. Bununla yanaşı, istəyir qarın daxilində, istəyir ətraflarda, xüsusilə də ayaqlarda, iri damarlarda kirəclənmə varsa, tıxanıqlıq varsa, həmin pasientlərdə də biz aspirin istifadəsini tövsiyə edirik. Amma aspirin təyin etməzdən əvvəl mütləq əmin olmalıyıq ki, aspirin həmin pasientlərə zərər yetirməyəcəkdir. İlk növbədə bilməliyik ki, aspirin əlbəttə ki, allergiyaya səbəb ola bilər. Və əgər aspirinə əvvəllər allergiyası olubsa hansısa bir xəstənin, biz ona aspirin təyin edə bilmirik. Bu zaman aspirinə alternativ dərman preparatları var, onlardan istifadə edirik. Bununla yanaşı, əgər hansısa bir xəstənin mədəsində və yaxud 12 barmaq bağırsağında xora varsa və yaxud hər hansı bir qanaxmaya meyilliyi varsa, bu yaxınlarda çox ağır, ciddi beyin əməliyyatı keçiribsə, həmin pasientlərə biz ya ümumiyyətlə heç zaman və yaxud tam sağalana qədər aspirin kimi preparatları təyin etməkdən çəkinirik. Çünki ciddi fəsadlara səbəb ola bilər. Bununla yanaşı, bəzən aspirin əlbəttə ki, profilaktika üçün istifadə olunur. Birincili profilaktika. Müəyyən tədqiqatlar var ki, yoğun bağırsaq xərçəngi riski yüksək olan pasientlərdə aspirinin mütəmadi qəbul edilməsi həmin xərçəng riskini azaltmış olur. Amma aspirini bu xəstələrə də tövsiyə etməzdən əvvəl əmin olmaq lazımdır ki, digər problemlər, digər riskləri yoxdur o pasientlərin. Ürək damar xəstələrində birinci profilaktika üçün, yəni hələ həmin xəstələrdə heç bir ürək damar xəstəliyi yoxdursa, beyin damar xəstəliyi yoxdursa, aşağı ətrafların və yaxud biz onlara deyirik periferik arteriyaların xəstəliyi yoxdursa, aspirinin birincili profilaktika üçün, yəni sanki gələcəkdə xəstəliyin qarşısına alınması məqsədli istifadəsi heç də bütün pasientlərdə tövsiyə edilmir. Xüsusilə də 70 yaşından sonra ilk dəfə aspirinin təyin olunması çox nadir hallarda tövsiyə edilir. Çünki əgər 70 yaşına qədər heç bir ürək damar, beyin damar problemi baş verməyibsə, 70 yaşından sonra aspirinin təyini əlavə bir fayda verməyə bilər, əksinə qanaxmaya meyilliyi artıra bilər. Çünki həmin yaşlı olan xəstələr yıxılma ehtimalı daha yüksəkdir, baş gicəllənmələri, təzyiqin aşağı düşmə ehtimalları onlarda yüksəkdir və əlbəttə ki, mədə bağırsaq problemlərinin yaranma ehtimalı bu yaşdakı xəstələrdə daha çoxdur. Amma daha 70-dən aşağı olan xəstələrdə birincili profilaktika üçün aspirin çox riskli xəstələrdə təyin oluna bilər. Söhbət kimlərdən gedir? Əlbəttə ki, şəkərli diabeti olan xəstələrdə. Yəni, bu xəstələr üçün aspirin fayda verə bilər. Qanda xolesterin səviyyəsi yüksək olan pasientlərdə və ailə anamnezində, yəni birincili qohumlarında, atasında, anasında, qardaş bacılarında, o cümlədən hətta əmilərində, xalalarında, bibilərində, dayılarında infarktlar, insultlar olmuşsa, həmin pasientlərə birincili profilaktika üçün aspirin tövsiyə oluna bilər. Digər tərəfdən aspirin çox zaman ikincili profilaktika üçün təyin olunur. Yəni, artıq adamda ürək ağrısı baş veribdir, hansısa bir damarına stent qoyulubdur və yaxud damarına girərək mininvaziv ya qeyri-invaziv yolla tıxanmış damar genişlənibdir. İstəyir qarın daxilində, istəyir aşağı ətraflarda, istəyir ürəyində. O cümlədən insulta yaxın bir vəziyyət keçiribdir. Biz ona deyirik tranzitor işemik həmlə və yaxud baş beyin qan dövranının keçib gedən pozuntusu
və yaxud çox kiçik bir insult keçilibdirsə, o vətəndaşlara biz mütləq qaydada başqa əks göstərişlər yoxdursa, aspirin təyin edirik. Hətta aspirinlə yanaşı müəyyən qrup xəstələrdə əlavə qan durulducu dərmanlar da təyin oluna bilər. Biz bunlara dual, ya ikili antiagregant terapiya deyirik. Onların faydası bir qədər daha çoxdur. Amma bu dərmanların təyin olunmasından əvvəl ilk növbədə xəstədə əks göstərişlər nəzərə alınmalıdır. Potensial fəsadlaşma öngörüsü təmin olunmalıdır. Və əgər doğrudan da xəstə üçün aspirin və yaxud aspirinlə yanaşı digər qan durulducu antiagregant terapiya tələb olunursa, həkimlə məsləhətləşdikdən sonra o dərmanların içilməsi çox önəmlidir və insultların, infarktların, o cümlədən aşağı ətraflarda işemiyaların, trofik yaraların, qanqrenaların qarşısını almaq mümkündür. Ona görə də əgər aspirinlə bağlı sualınız varsa, onun içib-içilməməsinə dair tərəddüd edirsinizsə, mütləq kardioloqunuzla və ya terapevtinizlə məsləhətləşməniz çox önəmlidir. Sağlam olun, sağlam qalın.